Xanımlar və bəylər, hər vaxtınız xeyirli olsun. Bir dənə gözəl mini villamız çıxıb satışa. Qiyməti də köhnə qiymətlə 87 min manat kupçalı. Belə geniş həyəti var, rahat həyətdə bir maşın daxil olur. Xırdalanda yerləşir 119 yolda. Kürsülü kombili, 2 mərtəbə 4 otaq kupçalı. Daxil ola bir evlə tanış olaq. Belə geniş dəhliz hissəsi var, sistemi kombidir, xanımlar və bəylər. Burada yerləşir bizim gözəl qonaq otağımız. 2 mərtəbə 4 otaq, xanımlar və bəylər. Bəzi əşyalar qalmaq şərti ilə burada yerləşir mətbəx. Gördüyünüz kimi səliqəli tam şəkildədir. Burada da yerləşir sanitar qovşağı. Bütün aksesuar quraşdırılıb tam qaydasındadır. Qalxa bir dənə ikinci mərtəbəyə tanış olaq. Mərtəbəyə daxil olduq. Bax burada yerləşir hamam sanuzel. Bu sadəcə olaraq əşyaları yığıblar, istifadə eləmirlər. Yəni birinci mərtəbə olduğu kimi ikinci mərtəbədə hamam sanuzeli var. Burada yerləşir bizim bir yataq otağımız, uşaq yataq otağı. 4 otaq, 2 mərtəbə 4 otaq. Burada yerləşir digər yataq otağı. Köhnə qiymətlə satılır xanımlar və bəylər. Bir işıqlanması ev düzülürsən, amma geniş evdir, fərah evdir, səliqəli evdir. Burada da yerləşir əsas yataq otağımız. Bu yataq otağından eyvana çıxışı var xanımlar və bəylər. Start qiymət 87 min manatdır. Avtobus dayanacağına 200 metrə piyada məsafə. İndirim də olunacaq, narahat olmayın. Kupçalı, zəngin. Səhifədə nömrə var. Sağ olun.